Kanalımıza müraciət edən 2-ci Qarabağ müharibəsi iştirakçısı 2-ci qrup Əlil Bəhruz Məmmədov döyüşlərdə iştirakı zamanı və təxrisindən sonra üzləşdiyi çətinliklər və haqsızlıqlardan danışıb. Onun sözlərinə görə müharibədə iştirakı səbəbiylə ona verilməli olan medallar verilməyib. Müalicələrini özü qarşılayıb və maddi vəziyyətinin ürək açan olmadığı üçün müraciət etdiyi qurumlar ona yardım etməyib. Təfərrüatlar video reportajda. 2-ci Qarabağ müharibəsi başlayanda əsasən iyul ayında yazılmışdım könüllü. 29-undan getdim komissarlığa, komissarın qabağında ağladım. Mən əlil olduğum üçün məni göndərmirdilər. Komissarın gözləri doldu, nəhayət ki mənim əmrimi imzaladı və məni göndərdi 701 salı hərbisiyə. Getdim, döyüşlərə qatıldım. Talışlı Qovşan istiqamətində döyüşlərdə oldum. Mən döyüşlərdə olan zaman heç bir haqsızlığı qəbul etməmişəm. Mənim hərbisə komandirim Füsal Ələsgərov 2017 Tərtər genosidi ilə tanınan Füsal Ələsgərov mənim komandirim oldu. Ayağında qandal ola. Mən ona etirazımı da bildirmişəm. Zəng eləmişəm kimlərə? Ən birinci xüsusi şöbə deyirlər, dövlət təhlükəsizlik xidmətində. Belə Rusçada ona asobat del deyirlər. Asobat delə fikrimi çatdırdım ki, niyə ona qandal ola bizim hərbisənin komandiri olur? Dedim, əvvəlki Rəşid Niftəliyev uşağı qırdırdı, indi yerdə qalanda bu qırdırmağımı gəlibdi. Və Elman Ağayev mənə qayıt dedi ki, mayor Elman Ağayev, o vaxt mayor idi, mənə qayıt dedi ki, demagoğluq eləmə. Orada biraz bizim sporumuz düşdü və cavabını verdim verməyinə. Bu minvalla aralaşdım Elman Ağayevdən, zəng elədim prezident aparatından, avtoların kuratoru Vəfadar müəllimə. Dedim, ay Vəfadar müəllim, bu Füsal Ələsgərov 2017-də genosid törədəndir Tərtərdə. Həmin Füsal Ələsgərovdur, gəlibdir indi bizim hərbisiyə komandir. Rəşid Niftəliyev az qırdırdı, indi bu qırdıra. Müəyyən yerlərə məlumat verdim, Bakıya getdim. Getdim Bakıya, ilk öncə getdim Kərim Vəliyevin yanına. İndiki qərargah rəisi Müdafiə Nazirliyinin. Dedim, Kərim Vəliyev, bax, ayrı oturaq düz danışır. 2014-də sənin qəbulunda oldum. Bu qaydada da danışmışam. Yəni, mən birinin üstə burada 5-in qoyub deyəs deyiləm. Dedim, 2014-də sənin qəbulunda oldum. Dedim, məni geri qaytar. Dedim, türmədə olmuşsan. Sənin qaytarmaq olma. 158-ci maddənin əbəndi ilə çıxmışsan. Yaxşı, mən 158-in əbəndi ilə çıxmışdım. Vətən xainlərini, amma sən geri qaytardın döyüş vaxtı. Yüksək vəzifələrə qaytardın özü də bəzilərini. Niyə? Belə bu minvanla bizim sporlarımız getdi aramızda. Xeyri olmadı. Uşağı qırdırdılar birinci korpusda. Təxris olandan sonra yanvarın biri təxris olmuşam. Deputatla görüş keçirdik. Naftalan deputatı millətvəkili Anar Məmmədovla görüş keçirdik. Dedim Anar müəllim, mən işləmək istəyirəm, halal bir iş istəyirəm. Mümkünsə mənə köməkliyiniz dəyəsin. Torpağım yox, evim yox, işim yox. Mən iyun ayında getdim Ukraynaya müalicəyə. Müalicəmi aldım, qayıtdım, gəldim. Yəni, deputatıma müraciət elədim ki, mümkündürsə mənim biletimi al, gedim, gəlim. Onsa yaşat fondu mənə yaxın durmur. Sinir sistemlərim pozulubdur. Mərmilərin səsidir, orada keçirdiyim sinir sistemləridir. Yəni, bu vətən xainlarının gəlib vəzifədə oturmaları hamısı mənə pis təsir eləmişdi. Xüsusən də uşaqların qırılmağı mənə pis təsir eləyirdi. Müəyyən qardaşlar var, orada burada yaşayanlar var. Maliyyə dəstəyi oldular, biletim alındı mənim. Biletim alındı deyəndə biletimi özüm almışam. Kredit götürüb biletimi özüm almışam. Amma yerdə qalan bütün xərcləri oradakı qardaşlar ödəyibdi. Müalicə aldım, gəldim Naftalana. Gəldim evə, bir müddətdən sonra başçı ilə biz görüş keçirdik. 2 saat görüşümüz oldu. Başçı söz verdi ki, sentyabr ayında sənə torpaq veriləcəkdir, sakit dur. Dedim, mənə nə olar? Yəni, torpaq veriləcəkdir. Bə mənim fikrimdə verilməlidir. Mən mülkü əlil deyirəm, hərbi əlilənmə. Özü də 2-ci qrup əlilən. O da düzələcəkdir. Dedim, yəni ki, mənim şəraitim yoxdur ki, mənim uşağım dərs hazırlasın. Bu minvalla mən anladılar. Xüsusən mən anladan deputatımdır mənim. Düzdür, bizim icra başçımız məktəb ləvazimatlarını aldı. Əvvəlcədən də 3 gün qabaqdan da mənə 100 manat pul vermişdi. Çünki uşaqlar kətdə idi, get gətir. Yəni, uşağımın məktəb paltarı olmamağı bu, o demək deyil ki, bu məktəbdən saxlamaq olar. Bax, nə başçım mənə sentyabr ayında söz vermiş ki, torpağım veriləcək. Nə torpağım var? Nə mənim kirəm var? Kirəmi də vermək borçludurlar, dövlət olaraq. Nə də ki, mənim şəraitim var, pulum var, mən gör nə günə qoymuşsunuz. İndi mən prezidentə şikayət edirəm. Mənim deputatım mənə pul söz verdi ki, 6500 manat sənə pul verəcəm. Kreditin bir hissəsini bağla kiriyəcək. Sən ikinci qrup əlil hərbəlli olmağına 6600 manat sığorta pulu alasan, onda da mənə qaytararsan. Mənim tələbim prezidentdəndir, tələb yerinə yetirilmir. Tələb edirəm, məktub yazıram, özünə çatır, teleqram vururam, özünə çatır. Üstünü yazır, təmin olunsun, prezidenti saymırlar. İndi mən hara şikayət edeyim? Deyirsən ki, mən, ay prezident, deyirsən ki, mən hər bir vətəndaşın prezidentiyəm, yanındayım.
Amma vətəndaş olaraq mən sən həmişə yanında arxında olmuşam. Bir dəfə də sən mənim arxamda yanımda olmamısan. Məhərrəm Əliyev, burdan sözümü sağ deyirəm prezidentin hərbi məsələlər üzrə köməkçisi. Nədən arxamda durmursan, söz vermirsən? Hanı mənim Qarabağ ordenim? Hanı mənim Suqovşanın azad olunan medalım? Hanı mənim vətən müharibə iştirakçısı medalım? Hanı bunlar? Heç birini mənə vermiyiblər. Mən vətən xaini çıxartmaq istəyirsiniz. Niyə 274-ü qoyub mən vətən xaini çıxartmaq istəyirsiniz? Çünki vətən xainlərini ortaya çıxartmışam. Bu koftanı mənə verən general bilir mən kiməm. Bunu mənə hədiyyə edən general bilir mən kiməm. Bunu daşımağa haqqım çatır. Mənə qayıt dedi ki, sənə 5 dəfə dedi burada püskü quruldu ki, öldürərlər səni. Kimət Həsənov elətdirdi, onu Füsal Ələsgərov elətdirdi. 3 dəfə də suiqəst zorunda alınmadı. Mən orada yemək yemədim. 3 dəfə girib orada yemək yeməmişəm. Suiqəst eləmək istəyirəm dərmanla. Mən o yardımsevərlərdən də yardım istəmirəm. 50 dəfə zəng eləyirlər ki, gələk, köməklik eləyək, nə ayıraq, nə eləyək, xeyr, mən heç kimdən heç nə istəmirəm. Mən prezidentimdən istəyirəm. Mən İqtisadi İslahatlar Şöbəsindən istəyirəm. Mən Məhərrəm Əliyevdən istəyirəm. Mən Sosial Nazirliyindən istəyirəm. Sosial Naziri Salih Babayevin qulağına çatmır. Çatsa mənə kömək eləyər. Mən onu dəqiq bilirəm. Təhsil Naziri nədir söz? Memin Əmrullayevədir. Mənim uşağım təhsildən geri qalır. Yaxşı oxuyur mənim uşağım. Özü də Rus sektoru oxuyur. Biz Rus ailəsi deyilik. Niyə Rus sektoruna qoymuşam? Rus mənim düşmənimdir. Qoy düşmənimin dilini bilsin. Özüm erməni dili bilirəm. Özüm ona erməni dili öyrədəcəm zamanı gəlincə. Amma sizə çatdırmaq istəyirəm ki, bu qədər də olmaz. Yetər qudurğanlıqlar. Yetər. Ya şərait yaradın, mən kirədə normal dolanım, normal şuamın qidası olsun. Ya da ki, şərait yaradın, gəlim özümü, prezident imtirasının qabağında yandırım. Mən ona məcbur eləmişsiniz. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.